قُلِ اللَّهَ أَعْبُدُ مُخْلِصًا لَهُ دِينِي. Ömer radıyallahu anh'dan geldiği soruyor ya emirel müminim, ben deyip kimle diye dostluk edeyim? Diyor ki Ömer radıyallahu anh, diyor ki ona, namaz deyip dostluk edeceğin insanın bir namazına fikir ver. Dostluk edeceğin insanın bir namazlarına fikir ver. Eğer diyor o adam namazlarında bir sabit ise, namazlarında dostluk olursa, onda diyor onunla dostluk edebilirsen. O diyor senle de dostlukta da diyor sabit olacak. Eğer din namazında dost doğru değilse, onda değil, senden de değil, doğru olmayacak. Çünkü din namaz Allah'ın hakkıdır. Allah'ın hakkını dost doğru vermeyen insan, dostunun, bendenin, mehlubun hakkını hiç vermez. Senden niye korkar ki Allah'ın hakkını vermez? Ona göre insan dostu da bu bakımından seçilmelidir. Şer'i yönden dost böyle seçilmeli. Ama bizde dost böyle seçilmiyor da. Biz önce tam başka şeylerle, ürfle, adetle, ne bileyim dostla bir yerde olduk, gezdik. Ha bir yerdeyiz ha. Ama bakılmalıdır namazına, ibadetine, itaatine. Ha beni yani dost elediği, dostluk elediği insanın biz zahirine bakırız dostluk edeceğimiz insanların. Biz dahiline o Allah'a bırakırız. Allah bilir. Onun da dahilinde ne var ne yoktu Allah. Allah'ın öz arasından. Ama zahiren birinci namazından baksan, her şey öz yeri yerindedir, kaydasında elhamdülillah dostluk edebilirsin. Başka okumak istediğim bir şeyler var. Her defa görüşüp üstünden sohbet etmeye olmadı. Diyor ki, bu şeyler sende varsa de gelbin ölüp demektir. Hangi şeyler var? Gelir. İmam Kurt İbrahim Allah diye revayet ediyor. Bir İbrahim İbni Edhem'den gelir soruşulur. Ben onun yanına geldiler. İbrahim İbni Edhem tabiinden büyüğü olur. Özel zahid olur. El kaldırıp dua ederse diye Allah-u Teala müstecab bir dua olur. Duaları kabul olan insan olur. Dehşet olur. Yani atası milyarder indiki dinlendirse olur. Övladına ne kadar miras bırakıp hamısından imtina edin. Özü öz halal zahmetiyle kazanıp kazanıp onu harcayıp ve özü de elimle hele meşgul olup tabiinden zahitlerinden olur. Dünyadan zahit. Dünyadan yani dedim dünyanın koşuyan insan olur diye. Ha? Başka işte neyle adam olur? Elinden o derecede meşgul olur. Gelip bundan soruşur. Diyor ki bize ne olup ki diyor. Dua ediyoruz. Ha? Ama diyor dualarımız kabul olur. Vallahi bugünkü günde Yuga derslerinde de geyde edebilirsen kardeş. Yani o kadar insanlar var. Gelip soracak diye kardeş diye dua yapmanın dua kabul olmuyor. Evet. Bu duanın kabul olmanın bir ip ucları hansı vardır. Ben nece bilim ki benim duam kabul oldu. O kadar şeyler var. Allah'tan isteyeyim Allah vermiyor. Nedir de sebebi nedir? 10 tane şey değil. 10 tane. Bakın. Dehşetti bakın kardeş. 10 tane şey değil. Öyle bir bütün dini ehate ediyor. O 10 tane şeyin içinde. Değil ki çünkü sizin kalbiniz bu 10 şeyle ölüp dediğiniz. Kalbiniz bu 10 şeyle ölüp. Diyor Allah'ı tanıdınız. Bir. Sayın ha. Akırda soracağım lan. Tamam. Bir. Allah'ı tanıdınız. Ama diyor Allah'a itaat edemediniz. Değilse Allah'ın var. Rabbim var. Allah haktı. Ha? Bizi Allah yaratıp. Bizi bunun için Allah yaratıp. Ama ibadette itaat. Varsan ya yoksan. Günde bir namazı mecitte kılandı sevinirsen gel elhamdülillah bugün bir namazı mecitte kıldım. Ama öyle değil. İtaat Allah'a dost doğru itaat olman. Bacardın gene tabi. Onu da diyor Allah'a ta. Bacardın gene. Allah'a ta hiç kime taşıyabilmeyeceği yükten artık yük yüklemez. Evet. Diyor Allah'ı tanıdınız ama diyor Allah'a itaati değil unuttunuz. Allah'a itaat etmediniz. İkinci, Peygamber sallallahu aleyhi ve sellemin hak peygamber olduğunu bildiniz, kabul ettiniz ama Peygamber sallallahu aleyhi ve sellem sünnesine tabi olmadınız. Peygamber sünnesini yaşamadınız. Allah. Üçüncü, Kur'an'ı öğrendiniz diye. Kur'an'ın hak kitabı olduğunu da bildiniz ama diye Kur'an'a diye şükür edemediniz. Beş, cennetin hak olduğunu bildiniz ama cenneti kazanmak için hakiki emel edemediniz.
Cənnət nə ilə qazanılır? Salih əməllərlə də cənnəti qazanmaq üçün salih əməllər işləməlidir insan. Düzdürmü? Beləmədiniz. 6. Cəhənnəmin haq olduğunu bildiniz. Cəhənnəm bildiniz ki, haqdır. Amma deyir, cəhənnəmdəndir. Özünüzü qorumadınız. O oddan özünüzü qorumadınız. Qaçmadınız cəhənnəmdən. 7. Şeytanın sizin apaçıq düşməniniz olduğunu bildiniz. Amma deyir, onunla mübarizə aparmadınız. Əksinə ona tabi oldunuz. Ona uydunuz. Neçə idi bu komandir? 7. 7. 8. Ölümün haq olduğunu bildiniz. Amma deyir, ölüm üçün hazırlaşmadınız. Ölüm üçün hazırlaşmadınız. Adama sual verir, adam ölüm üçün necə hazırlaşar? Necə hazırlaşar insan ölümə? Xeyr, salih əməllər eləməklə də. Çünki biz bilmirik, ölüm qəfildən gəlir. Elə bir insan varmı ki, ölüm nə vaxt ona ölüm gələcəyini bilsin? Elə bir insan yoxdur. Ölüm üçün hazırlaşmaq o deməkdir ki, qardaşlar, ölümümüzün nə vaxt olacağını bilməməyimiz var, ha. Bu özü bizim üçün bir əlamətdir, bir nişanədir ki, biz ölüm üçün hazır olaq. Çünki bilmirik ki, nə vaxt, harada, necə öləcəyik. Onun üçün həmişə insan çalışmalı zikirli, şükürlü olsun, Allaha ibadətdə, itaətdə olsun. Şərt deyil, yəni, dursun bir yerdə, ancaq otursun, Quran oxusun yəni, və yaxud məhcidə girsin, məhcidə namaz qılsın. Xeyr, işində olsun. Gedən vaxtı olsun, yolda olsun, ağzın zikirli, şükürlü olsun. Allah-u Teala'ya daima zikir eləyəsən, şükür eləyəsən. İnsanlarla gözəl rəftar eləməyin, insanlara gözəl söz deməyin. İnsanlara xeyirləri tövsiyə eləməyin, pisliklərdən çəkindirməyin. Bunlar hamısı bir növ sənin üçün xeyirli, salih əməllərdir ki, sənin üçün hazırlıqlardır bunlar. Belə-belə yığılır da salih əməllər. Düzdürmü? Həmçinin 9 ölüləri deyə aparıb çiyninizdə dəfn elədiniz. Amma deyə o ölülərdən deyə ibrət almadınız. Bastırırsan ölünü, qəbrə qoyursan, amma oradan ibrət almırsan. Amma bizə qəbirsanlıqları ziyarət etməyə icazə verilən səbəblərdən də ən mühümü odur ki, qəbirə insanı bastırdığın zaman, oraya gedib qəbirə girdiyin, qəbirsanlığa getdiyin zaman oradan ibrət almaq. Çünki niyə? O qəbirdə yatanlar, insanlar da bir gün mənim kimi insan idi da. Gəzirdilər, yiyirdilər, danışırdılar, kef damaqda gəzirdilər, fırlanırdılar, dolaşırdılar və yaxud müsəlman möminlərdirsə ibadət, itaətdə idilər. Amma gəldi ölümləri, vaxtları çatdı, bu dünyadan köçdülər bərzəx həyatına, deyilmi? İbrət almalıyıq da oradan. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Bir, kuntu nəhəytikum ən ziyarətil qubur. Mən siz ziyarət qəbirləri ziyarət etməyə deyil, qadağan etmişdim. Hələ, fəzoruğa. Fə innəhə, artıq deyil, ziyarət edin. Bax, bizə məqsədini ədisin axırında bizə hər şeyin məqsədi olduğu kimi qəbirsanlıqları ziyarət, qəbirləri ziyarət etmək məqsədini öyrətir ki, hədisin axırında fə innəhə, tuzəkkirukumun əxirə. Çünki deyil, qəbirləri ziyarət etmək sizə axirəti xatırladır. Budur qəbirləri ziyarət etməkdə amac, məqsəd, amal ki, insan gedib qəbirləri ziyarət edir. Bəli, əgər sənin ölümünü xatırladacaqsa, qardaş, bəli, ziyarət edir müsəlman qəbirsanlığını. Bəli. Bir ölüləri aparıb bastırdınız, amma oradan ibrət almadınız. 10. Baxın, ən önəmlisi də hər bir müsəlmanın dərdidir. Deyir. Öz ayıblarınızı unutdunuz, başqaların eyibləri ilə özünüzü məşğul elədiniz, başqaların eyibləri ilə özünüzü yüklədiniz. Sahabələrdən biri Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlib ondan tövsiyə istəyəndə, Peyğəmbər sallallahu aleyhi və səlləm ona dəhşətli bir üç kəlmə ilə bir tövsiyə edir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, yəni, o üç dənə şeydən üçüncüsü o olur ki, vəbki alə xatiyyətik.
hədis yadıma düşmədi, hədisin axırı, deyir, öz xatalarını, deyir, öz xataların üçün ağla. Öz xataların üçün ağla. Əmsik aleykə lisənək, ha. Peyğəmbər sallallahu aleyhi ve sellem həmən sahabəyə deyir, dilini qoru, ağzına nə gəldi danışma. Çünki günahların çoxu insan dil səbəbi ilə qazanır. Hətta sahabələrdən biri Muaz radiyallahu anh, Peyğəmbər sallallahu aleyhi ve sellemdən soruşur ki, yəni biz hər bir danışdığımız şeyə görə biz soruşulacaq mı? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, anan sənin üstünə ağlasın. Və insanların üzü üstə sürülüb cəhənnəmə düşmələrinin səbəbi dilləri ilə söylədiklərinin səbəbi deyil mi? Yəni, dilləri ilə dediklərinə görə deyil mi? Demək, insan hər dediyi sözə diqqət etməlidir. Əmsik aleykə lisənək və liyəsəkə beytuk evinlə kifayətlən fitnələr vaxtı ora-bura sağa-sola qaçma, evində ol. Və yaxud öz evinlə kifayətlən, yəni əlində olan da ola bilər ki, yəni özündə olanla qənaət et, evinlə kifayətlən. Vəbki alə xatiyyətik və günahlarına deyir, günahla. Öz günahların üçün dərd ağla. Öz günahlarını düşün və öz günahlarından tövbə et, qayıt, özü və günahla. Başqalarının eyibləri ilə məşğul olma. Başqalarının eyirlərlə özünü yorma. Başa düşdünüz mü? Bu qədər qardaşlar. Allah-u Teala'dan istəyirəm. Allah-u Teala bizi eşli faydalanan qullarına etsin. Allah-u Teala ələ və ələm. Və sallallahu ələ nəbiyyinə və sallam. İnnəmə l-mü'minunəl-ləzînə idə zükirəlləhu və cələt qulubuhum.